Salam, dəyərli SNTV izləyiciləri, son dəqiqə məlumatı istəyirəm sizlərlə bölüşüm. Şuşa və Hadrut'a 6000 erməni yerləşdiriləcək bu ayın içində. İlham Əliyev, bəs deyirdin ki, biz erməniləri iti qovan kimi qovduq. Biz erməniləri belə elədik, elə elədik. Bəs nə oldu? Niyə indi Şuşaya, ondan sonra Hadrut'a 6000 erməni yerləşdirmək qərarına gəlmişsən? Ay xain, ay Azərbaycanlı olmayan, özünü Azərbaycanlı kimi təqdim eləyən satqın. Nə oldu? Ay Putin'in köləsi. Onda biz bu qədər şahid niyə verdik? Bu qədər qazi niyə verdik? Verdik ki, ermənilər sonradan gəlsin Şuşaya, ya Hadrut'a. Hə? Bəs Madrid prinsipləri. 5+2 verirdilər də sənə 7 rayonu. Hə? 5-ini indi verirdilər, sonra da 2-sini verirdilər. Niyə razılaşmadın? Sənə Azərbaycan əskərlərinin ölümü lazım idi. Və sən də onları öldürdün. Yazısını da şikəst elədin. Çünki sən əclaf, binamus, haramzadəsən. Mütləq cavab verəcəksən. Ayıl Azərbaycan, torpaqların əldən gedir. Qanla alınan torpaqlar bugünləri İlham Əliyev peşkeş verir. Çünki İlham öyrəşib verməyə. Verə-verə, görək hara gedib çıxacaq bu.